Salam. İndi mən çox qeyri-adi bir faktı sizin diqqətinizə çatdıracağam. Bu qarşımda gördüyünüz kitab 2009-cu ilin əlifba kitabıdır. Azərbaycan Respublikasında 1-ci siniflərə verilən əlifba kitabıdır. Siz təsəvvür eləyin ki bu kitabda poçtada Azərbaycanın BMT-yə üzvlüyü əvvəllədən gizli şifrələrlə bildirilir. İndi baxın bu səhifəyə. B M K Birləşmiş Millətlər Təşkilatı Təqribən bu kitab təqribən 1900-cü ilin kitabıdır. Deməli, 2 il bundan əvvəl artıq Azərbaycanın BMT-yə qeyri-daimi üzv olacağı bilinirdi. İndi baxaq kitabın səhifəsinə. 74-cü səhifə. 7 + 1 daha, daha doğrusu 7 + 4 eləyir. 11. Yəni 2011. Azərbaycan 2011-ci ildə BMT-yə qeyri-daimi üzv seçildi. Görəsən, əvvəldən Azərbaycanın BMT-yə üzv olacağını, yəni 2000 4-cü ildə 7 + 4 edir 2011. 2011-ci ildə Azərbaycanın BMT-yə üzv olacağını əvvəlcədən Kim söylemiştir?